Məhkəmə prosesi ilə bağlı açıqlama verərdiniz. Oğlu deyildi. Niyə ki açıqlama verə bilmədiniz? Açıqlama sizdədir də. Dedi ki, ayın 14-nə keçiblər icazəsi. Vəssalam. Repsiyam. Hüquqları pozulub Əli müəllim çox bu şəkildə. Bəli, bütün vipçiləri, vipçiləri biz burada etiraz edirik ki, Əli müəllim haqqları qanunlu şəkildə pozulub və onun hüquqlarının bərpası üçün biz hamımız yığışmışıq bura və çox xahiş edirik ki, hakimiyyət özü bir nəticə çıxartsın. Əli müəllimin həbsi onların özünə utanc yeridir. Birbaşa Ədalət Vəliyev bu işlə məşğul olmalıdır. Partiyalara baxan, siyasi partiyalara baxan, siyasi şöbənin rəhbəri bilməlidir ki, partiyanın rəhbəri prezidentə namizəd həbs olunub. Və bu qanun pozuntusu və işçilər olaraq bunu pisləyirik. Qanun pozuntusu olaraq bunları biz pisləyirik və öz etirazımızı bildiririk. Ehtimal üzərində olan bir həbsdir. Bu ehtimaldan heç kim həbs eləyə bilməz. Özə partiya rəhbəri ehtimal edə bilər, siyasi məsələdir. Siyasi məsələyə görə öz fikrini bildirə bilər. Ona görə biz etiraz edirik. Sağ olun. Ümumiyyətlə ehtimala görə insanı tutmaq, o harada görür? Dünyanın arasında bir yer. Mən fikrimə görə mən tutacaqsam, mən yuxuma görə mən adi müəlliməm, adi hərəkətlərim, Kamran İsmayılov. Ya bu çırıq, yox, üzvü deyiləm mən, ancaq orada olmuşam, sizi tanıyıram. Yəni, ümumiyyətlə, dünya praktikasında belə şey varmı ki, sən fikirləşdiyinə görə, fikrinə görə tutulasın. Nə olub odur, qardaş, mən deyirəm belədir, mən inanmıram bunun. Ölməyə. İhtimal olmuyor. İhtimala görə adam tutarlar. Belə dövlət olar. Belə çıxır ki, ehtimalla danışma olmaz. İhtimal yox, ya, belə çıxır ki, mən fikirləşdiyimə görə siz məni günahlandıra bilərsiniz ki, sən belə fikirləşdin. Belə fikirləşsən, sən günahkarsan. Sən fikirləşirsən ki, bir aydın məsələdir ki, bir yabırçı nədir? Bu dünyada heç adam yoxdur. Çox eybəcər şeylər olmuşdur ki, bu hökmən tarixə düşəcək və dəstiklərə yazılır. Bir Ələliyevin məhkəməsi, bir də bizim dostumuz İlham Aslanoğlunun məhkəməsi. Bu dəhşət. Əvvəla oturub da orada xəcalət də çəkmir gələn adam. Sadəcə olaraq götürün, 10-cu mərtəbədə liftdən onu buraxaq, liftdən. Yəni şahid gəlib. Hə? Şahid gəlib. Gəlmişdi orada, xəcalət çəkmədən də oturmuşdu. Amma üzünə maska... Mən əminəm ki, o heç orada olmayıb. Sadəcə, deməli bu Ələliyevin ağıllı, savadlı argumentlərindən çıxışı siyasi hakimiyyəti biraz lərziyə salmışdır. Budur. Oradan da eyni ilə də bununla belə yavrucu şəkildə həbs eləməklə, son söz vermə, vəkillərə imkan vermə, bütün bunlardan sonra nə olur? Onu götür başlama. Niyə? Bu adam fikirləşibdir ki, o anası ölmüş. Dəmirdən də olsaydı, oradan düşəndə əyilməli idi. Bəli. Baş. Deməli, əyilməli idi. Heç olmasa dəmir olsa. Bu adamdır. O burada zırda düşüb. Bu sadəcə düstur var. Sərbəst düşmə təcili. Bax, bununla sübut edərsən ki, bu adam heç o vertolyotdə olmayıbdır. Hətta olanda da bu ox çalamaz qalmaz. Bundan sonra eyni ilə də İlham Aslanoğlunu tərtər məsələsinə böyük təşam verərək açılmayası cinayətləri artıq atıb qoyduğuna görə onu da elə həbs elədir. Hər biri bunların Azərbaycan xalqının dədalət məhkəməsi üçün biabırçılıqdır. Mən hesab deyirəm ki, siyasi rəhbəri, hətta maskalarını istifadə edir. Ölkənin prezidenti bu işə şəxsən özü dəyişir, çünki ona layiqli rəqib olar. Ələliyevin heç bir əsas olmadan tutulması. İkinci, tərtər məsələsinin açılması üçün müstəsna xidmət göstərən İlham Aslanovun dalınca biabırçı şəkildə məhkəmə başlamamışdan hamı yığılıb dura, hakimlər burada. Deməli, bu hakimlər Allah and olsun, gələcəyini də fikirləşmirlər. Çünki hakim Allahın funksiyalarının adlarından biridir. Bax, bədər, mən özüm ədalətsiz hakim görmüşəm, amma bu qədər absurd ola bilməz. Sadəcə də ayıbdır. Allah and olsun ayıbdır. Mən hər haqda ölkənin başçısı İlham Əliyevə müraciət edirəm. Biraz hündürdən danışın, zəhmət olmasa. Səsim olan da batıbdır. Hələ toyda danışmışdım, o da səsi batıb, oxuyamayacağım. Ona görə, mən hesab eləyirəm ki, İlham Əliyev buna hökmən özü birbaşa nəzarət edir. Mən onu qısa müddətdə hər kişini
Əli Əliyevi də, Əli Əliyevi birinci baxışın özünün ən layiqli konkurensiyonun gələcəkdə ona seçicilərdə ən layiqli prezident deyə namizəd kimi onu olmaz. İkinci, Əli Əliyev həm həkimdir, o insan skeletinin quruluşunu gözəldir. İhtimal olub ki, olanmaz. Qardaşım, mən yuxu görmüşəm, səhərdir bu yuxunu danışmışam. Ona görə məni həbs edirlər. Yuxuca da danışmışam, mən demişəm ki, mənə görə o orada ola bilməz. Düşsə də, oradan sağlama çıxanmaz. Burada heç nə yoxdur. Mən hər iki məhkəməni, həm Əliyevin, həm də İlham Aslanoğlunun məhkəməsini Azərbaycan məhkəmələrinin ən biyavrısı tarixə düşəcək, xəzələt gətirəcək məhkəmə prosesi hesab edirəm. Yenə də İlham Əliyevə müraciət edirəm. Çox qeyri-qanuni, belə analoqiyan işlər olubdu, amma İlham Əliyev. Açıqlamalarınızı verərdiniz. Mən də o fikrə ortaqlıq edirəm. Vətəndaş və İnkişaf Partiyasının lideri Əli Əliyev bugün dövlət başçısı İlham Əliyevin burada şəxsi qısqağıdır. İlham Əliyevin birbaşa şəxsi göstərişindən Əli Əliyev bugün cəmiyyətdən təzir doğmuş görüşünə və rəyinə görə. Demək, müdafiəçilər hazır ki, Apellyasiya Məhkəməsinin ilkin baxışında 3 vəsadət qaldırdı. Onlardan birincisi, ümumiyyətlə, cinayət işi üzrə icraatda xitam verilsin. Bu edilməzsə, heç olmazsa həbs ilə əlaqədar olmayan qətimkan tədbiri, yəni ev tutarlığı seçilsin. Şübhəsiz ki, hakim bunu təmin eləmədi. Azərbaycanda müstəqil məhkəmə hakimiyyəti yoxdur. Azərbaycanın bütün instansiya məhkəmələri, xüsusilə də siyasi yüklü işlərdə hakimiyyətin əlində siyasi bir oyuncaqdır. Və 21-ci əsrdə, Əli müəllim özü də çıxışında söylədi, fikrinə, tərzinə və ehtimalına görə bugün adam cəmiyyətdən təzir doğmur. Əli Əliyevin Hüquqların Müdafiə Komitəsi olaraq hazır ki, həbsi pisləyirik. Azərbaycan hakimiyyətindən həm xahiş, həm də tələb edirik ki, belə bir biabırçı, belə bir, belə deyək də, xoşa gəlməz hüquqi vəziyyəti aradan qaldırsınlar. Onsuz da Azərbaycanın yuridik sifəti çox eybəcərdir və hakimiyyətin bu kimi qərarlarının hesabına da Azərbaycanın hüquqi vəziyyəti laf belə bədnam bir sifət alır. Əli Əliyev sıradan bir şəxs deyil, prezidentliyə namizəd olmuş şəxs, müxalifət partiyasının lideri və Azərbaycanda kifayət qədər auditoriyası olan bir siyasi xadimdir. Sadəcə olaraq, bəli, hazır ki, hakim siyasətdən fərqli düşünür və düşüncələrini də əsasən tənqid üzərində qurur, ehtimal üzərində qurur. Və bu ehtimal bugün hakimiyyətin şəxsən İlham Əliyevin xoşuna gəlmir və o hesab edir ki, Əli Əliyev bugün cəmiyyətdən təcrid olunmalıdır. Düşünürəm ki, ictimai rəy, siyasi partiyalar, müxalifətçilər, hüquq müdafiəçiləri, azad media Əli Əliyevin həbsinə bigana qalmalı deyil, vahid bir iradə qoyub daxili auditoriyanı səfərbər etməliyik ki, Azərbaycan hakimiyyəti hesablaşsın. Heç şübhəsiz ki, daxili auditoriya baş verənlərə adekvat qiymət verməyincə, beynəlxalq auditoriya, siyasi güc mərkəzləri, insan haqları sahəsində ixtisaslaşan təşkilatlar da adekvat qiymət verməyəcək. Bugünə qədər hələ ki, Birləşmiş Ştatların Dövlət Departamenti Əli Əliyevin həbsini pisləyib. Biz Avropa institutlarından, siyasi və hüquq mərkəzlərindən də eyni analoji çağırış və bəyanatları gözləyirik. Şübhəsiz ki, mən gözləmirdim ki, Əli Əliyev Apellyasiya Məhkəməsinin ilkin baxışında azadlığa buraxılsın. 14 fevral saat 10:30-a təyin olundu. Ümid edirik ki, hakimiyyətin buraxdığı belə bir kobud səhv apellyasiya baxışında aradan qaldırılar. Hansısa əldə qayırma insanların, vətəndaşların hesabına Azərbaycanda kifayət qədər tanınmış, nüfuzlu siyasi xadimi bu şəkildə cəmiyyətdən təcrid eləmək sadəcə olaraq ayıbdır. Azərbaycan hakimiyyəti üçün, siyasi hakimiyyət üçün, onun zirvəsi üçün ayıbdır sadəcə olaraq. Bizdən bu qədər. Some trial, everybody they know in Azerbaijan, everybody know even in foreign affairs, everybody know that this is not trial, this is sham trial. It is better to address to you in your better English language, as far as you know English. Please, free Ali Aliyev. It will be better for you. Otherwise, so tragic comedy if you will continue. I don't know what will be the result after your tragic comedy.
it is better in time to make free Ali Aliyev. I know Ali Aliyev 17 years. I was with him nominee from the same district for deputy. From Yasamal district, from the same even electional point district, we was together with him. I know this is this simple maybe a rival for you. You don't know, you don't like to recognize about this. But it is better you will immediately release free Ali Aliyev. Ben de mehkeme zalındaydım. Ali Aliyev dedi ki 4 nəfərlə birlikdə saxlanılır. İki de aşağı düşündü. Bəli. Təqdim elində. Zamiq Məmmədli, mən də zaldaydım. Ali Aliyev oradan bildirdi ki 4 nəfərlə bir yerdə saxlanılır kamerada və o 4 nəfər hətta ağır cinayətlərdə tam olunanlar. Yəni ki adamın hökm yemişlər. Bu biri adam öldürməkdə tam olunur. İkisi də isə narkotiklə. Bu Ali Aliyev özü yəni zaldaşlar da şahiddi ki, dedi 4 nəfərlik bir kameradayam, ən ağır cinayətkarlarla bir yerdə. Yəni adam öldürmək, adam öldürmüş və narkotik cinayətlərin yəni içəridə həbs olmuş adamlarla bir kameradayam. Bu qədər aqressiya sizcə nədəndir? Yəni qatil cinayətkarla adamı bir saxlamaq və bu da yüngül cinayətdir kateqoriyasına aid təsində törətdiyi cinayətə əgər törədirsə. Bu Desi xanın da yəni bu sifarişi əlbəttə daha yuxarılardan gəlir. Burada mənim də şəxsi qənaətim budur ki, Rusiyanın sifarişidir. Çünki məsələ artıq Rusiya silahları və yaxud da Rus agenturası məsələsidir. Oradakı o içəridə oturan sağ olduğu iddia olunan o şəxsin də belə isteza ilə gülümsəməsi, orada oturması, belə də danışanlara belə kənardan belə gülərək, yəni gülümsəyərək, ələ salırmışcasına. O adam görsənir ki, vertolyotdan düşüb sağ qalmış adam deyil. Yəni, onun orada oturuşu, mimikaları, istehzası, belə ələ salırmışcasına gülməyi, yəni gülümsəməyi. Yəni, o görsənir ki, bu xüsusi figurdur, sadəcə orada oturub. Bu gərək abırına, belə deyək də, kör olub gəlməzdi məhkəməyə. Ən azından biz onun, belə deyək də, üzünü də görmüş olduq. Bəh, indi bir məsələ var. Biabırçılıqdır. Yəni, həmin adam utanmaq yoxdur o adam. Hərbiçi sifəti yox idi o adam. Düzdür, mən, belə deyək də, hakim iki tərəfi də dinlədi, sonra girdilər içəri, hazır qətnamə var dəllərində, təxirə salınma var. Yəqin son anda göstəriş verilib ki, birinci günə salınsın, yəqin hakimiyyət hələ tam, belə deyək də, qərar verə bilməyib, saxlasın qüvvədə, yoxsa yox. Ona görə belə tələm-tələsi saldılar birinci günə, ayın 14-ü saat 13-da, indi dəyişdirilməsin. Görsənir ki, hələ ki tam qərar verilməyib Əliyev. Sadəcə də, ümid edirsiniz mi ki, sərt bir yerə düşürsə, qara heybətdir nədir bu səbədə, hər tərəf dağlaşdı, orada nə pambıq tayası var. Nə də ki, su hövcəsi var ki, suya düşdü. Birbaşa sərt yer kürəsinə toqquşuqdu, 250 metr saniyə sürətlə hərəkət edən bir cisim. O cümlədən də canlı. Əgər o qanatsızdırsa, onun mümkün deyil. Bu deməkdir ki, həmən o insan ki var, o ehtimal olunur ki, sağ qalıb. Onun o 80 kilometrdən kütləsi olmuş olsaydı, ona elə bilək ki, öz kütləsi ilə 5 ton yarım zərbə ilə nəysə vururlar. 5 ton yarımı bir zərbə ilə vururlar. Yəni ona o qüvvə təsir edir. Öz çəkisi ona 5 ton yarımı bir zərbə ilə elə bir udar vurur. Siz demək istəyirsiniz ki, Ali Aliyevin dedikləri o fərziyələr deyə yollar yəni düzgündür. Həkim kimi onun ehtimalıdır. Yəni bu həkimdir, bu bilir ki, belə... Siz də bunun düz olduğunu, ehtimalın düz olduğunu burada... İmanı subut eləmək üçün çox sadə bir yol var. Hə, onu demək istəyirsiniz. Çox sadə yol var. Nə var ki, həmən sadalan adam demir ki, 2500 metrdən yıxılmışam, heç nə olmuyor. Mən onu qaldıraram 250 metr məsafəyə, oradan boşlayaram. Əgər o sağ qalsın, mən Ali Aliyevin yerinə 5 ay oturaram.